Ağlı yaram men her an Hüseyin Kismet ile ve kurban Hüseyin Kismet ile ve kurban Hüseyin Ey edan olamları heyran mağa Canlar ola ruhu var bam aga Çoxlu cəhanda sənə yax saxlayan Saxdı dünyadan sənə yol saxlayan canım ola canı və qur banan ruhu nabi ey şahcül cân qaba canıma qanı və qur Vam feda Vardı ne müddet Kapı var Gelmişem Eylemenim Derdime de Kurban olum Hüseyin yarı ve yoldaşım Nizədə Qur'an oxuyanda baş vaya olmadı qismət bizan. Qəbrün görəng öldürəcəkdir bizi İcran ağa. Ey olan hər dərzlərə dərman ağa sən bilnən ön fatimə əylat uəm ver bu yanan qəl bilara sən səfa lətifəy isar varə xuban ağa ya. az qalb beş gün Bizi sağ söyle, Fatıma dil bendi inayet elen Kerb-i belanı ezizlerim, sevenlere Allah ismet eylem. Alem ola ruh ve kurban alem ola Ruhuma kurban ağa Hüseyin Hüseyin mezarın neba safadi Derdime derdimize altı şali gebrün Şeşgün şəgəbrən şəfəadə Salam olsun azadələrin nəcavətlərinin şərəfətlərinin şərif insanların imamı Həzrət İmam Hüseynəleyhissalamə salam olsun Hüseyn ibn Əli və onun dostlarına Kərbəla şəhidlərinə Salam olsun Azərbaycanımızın şəhidlərinə. Salam olsun sizə dəyərli izləyicilər. Hər vaxtınız xeyirli olsun. Bu gün çox ağır gün hesab olunur. Bu gün Aşura günüdür. Bu gün çox müsibətli bir gündür. Allah bu günün qəhrəmanı Həzrət İmam Hüseynin bu dünyada ziyarətini, axirətdə şəfaətini hər bir kəsə, sizə, bütün izləyənlərə və bizə nəsib eləsin. Yenə verilişimiz davam edir. Aşura barəsində söhbətlərimiz olacaq bu gün. Əziz qonaqlarımızı sizə təqdim etmək istəyirəm. Qafqaz müsəlmanları idarəsinin əməkdaşı İslam Şunaz, Hacı Şahin Həsəndi və Əhlbeyt Məddahi Hazrətli Məmmədli bizimlədirlər. Salamlayıram sizi, hər birinizi. Hoş gördüm, xoş gəlmisiniz. Allah sizə acir versin bu günlərdə, savablardan da ə, geri qalmayasınız. Hacı ə, İmam Hüseynin bu gün çox ağır günüdür. Yəni ə, Aşura günüdür. Ə, aşura necə bir gündür, nə qədər əzəmətli bir gündür, müsibətli bir gündür, ümumiyyətlə ə, tarix boyu danışılıb, həmişə danışılır və yenə də ehtiyac duyulur. Aşura məsələsi haqqında danışmağa və biz də sizdən istəyirdi bu barədə danışasınız. Bismillahir-Rahmanir-Rahim. Bəli, Aşura həqiqətən də sözə gəlməyə sığmayan bir hadisədir. Aşura haqqında ən müxtəlif yönlərdən danışmaq olar. Aşura elə bir əzəmətli hadisədir ki, əxlaq ustası onu əxlaqi yönlərdən təhlil edə bilər. İrfan alimləri irfani yondan yanaşa bilər. Quran şünaslar Quran təfsiri nöqteyi-nəzərindən Kərbəlayə yanaşır. İctimai xadimlər Kərbəlayı ictimai baxımdan təhlil edir. Yəni əhatəli, hər tərəfli bir hadisədir. Bir mənalı qiymət vermək lazım olsa, məncə deyərdim ki, dinin, Quranın canlı təfsiridir. Ee, dinin əyani şəkildə nümayiş olunmasıdır ə e, dəyərlərin sərgisidir. Kərbəla hadisəsi, Aşura günü çox e, əzəmətli, bənzərsiz bir hadisədir. Mənəvi yöndən yanaşsaq, bir aşiqin öz məşquuna doğru səyr etməsidir. Aşiqin eşkinin aşkar olduğu bir gündür. Bütün Allah aşiqləri öz sevgilləri rəblər uğrunda qurban vermək arzusu ilə yaşayır, amma bu bütün aşiqələrə qismət olmur. Məsələn Həzrət İbrahim minaya qurbanlıq gətirir, amma Allah ondan qurbanlıq istəmir. Düz onun qurbanını qəbul edir, amma o tam fədakarlıq edə bilmir. Və buna görə də hətta hədislərdə qeyd olunur ki, göz yaşı tökür. Digər övlüyallar da belə. Allah bəşər tarixində İmam səni seçdi ki, bütün aşiqlərin eşqinə, fədakarlığını, qurbanlara hazır olmağını onun timsalında göstərsin və onun vasitəsi ilə aşiqin eşqinin nə dərəcədə böyük olduğunu ifadə elədi. Həqiqətən də insan malik olduğu hər bir şeyi bir ah uff eləmədən, heç bir etiraz etmədən yox könül xoşluğu ilə Allah dərgahına təqdim edir və İmam Şeinin bütün mənəvi keyfiyyətləri Aşura günü özünü göstərməyə başlayır. Yəni onun sanki əxlaqi keyfiyyətləri bir-biri ilə yarışır. Səbri, dözümü, təvəkkülü, digər xüsusiyyətləri. İki dəyərin toqquşması demək olar Aşura. Aşura iki şəxsin yox, dəyərlər sisteminin toqquşmasıdır. Aşura materialist həyat tərzinin, maddəni özünə tanrı edənlərin və ilahi dəyərlərə bağlananların qarşıdurmasıdır. Bu mübarizə bəşər tarixinin əsas istiqamət verici mübarizəsidir. İlk gündən, insan yarandığı gündən haqqla haqq savaşı başlanıb və haqqla haqq savaşı mənəvi dəyərlərlə e, dünya düşüncülüyünün qarşıdurmasıdır. E, ona görə də Kərbəlada dillər ki, qan qılınca qələbə çaldı Aşura günü kan qalımıza qələbə çağıldı bu anlamda ki, İmam Hüseynin tərənnüm etdiyi dəyərlər bu gün də yaşayır. Bu gün milyonlarla insan onu rəhmətli anır və onun qatillərinə lənət oxuşur. Heç şübhəsiz ki, bu mübarizədən İmam Hüseyn qalib çıxdı, qələbə qazandı. Zahiri qələbənin kimin tərəfində olmasından aslı olmayaraq. Onların sevinci qısa müddətlilik idi düşmənlərin və qısa bir müddət sevinç əbədi rüsvaylıqla davam etdi bu mübarizədə haqq qələbə çaldı. Bugünkü gündə dünyada insanların qalbi İmam Şeyx ilə döyünürsə bu artıq qələbədir. Bilirsiniz, bir yaxında bir jurnalist mənə dedi ki, mən heç nə məlumatım yoxdur din haqqında. Amma Ərəb İmam Sən bu günə qədər yaşayıb və qəlbləri fəth edə bilibsə, deməli Allahə yaxın adam, böyük bir adamdır. Bu ən yəni, sadə məntiqdir. Bunun üçün çox da böyük bir tədqiqat aparmaq ehtiyacı yoxdur. Bu savaşı hansı hakimiyyət uğrunda iki Ərəbin mübarizəsi adlandıran insanlara sadə sual verirəm ki, axı tarixdə nə qədər hakimiyyət uğrunda mübarizələri olub? Ərəb dünyasının özündə xilafat, xilafət uğrunda nə qədər savaşlar olub? Mən sual verirəm, nə üçün bu mübarizələr qəlblərdə yer tapa bilmir? Və insanları kim məcbur edir. Bu hadisəni yaşatsın. Əksinə tarix boyu e, xilafət dövründə, Sovet dövründə bu hadisənin yaşadılmasıyla ə qarşı olmasına qarşı mübarizə aparılıb. Və bu mübarizədən keçib insanlar könül xoşluğu ilə Hicri qəmrə təqvimini Sovet dövründə özləri insanlar təqib edirdi ki, məhərrəm ay gələndə bilsinlər. Yəni mən xatırlayıram, Təbriz radiosuna qulaq asırdılar, oradan ə, o azadlıq mərasimlərinə qoşulurdu yaşlı insanlar kəndlərdə. Mən bunu şahid olmuşam. Yəni bütün bunlar göstərir ki, insanlar ə, bu dəyərlərə bağlanıb və ə, bu dəyərləri yaşayan insan heç bir mə də bir mənafey olməyib. Əgər bu mübarizədə zərrə qədər dünya məqsədi olsaydı, Kərbəla hadisəsi yaşanmazdı. İnə mə xarajtu li talabil islah fi ummati cəddi. İmam Həsən özü bəyan edir. Deyir mən cəddim peyğəmbərin ümmətini islah etmək üçün bu hərəkəti başladım. Yəni bu hərəkətin əsas qayəsi islahatdır. E, e, yolundan, relsindən çıxmış qatarı yenidən düzgün istiqamətə qaytarmaqdır və İmam Hüseynə əleyhissalam buna müvəffəq olur. Qurbanlar bahasına buna nail olur və böyük bir fədakarlıq nümunəsi yaradır. Bəli. E, Aşura günündə hacı bu biz nələrə diqqət etməliyik? Əsas məsələlərdir. Bunlara toxulmaqımız e, zəruridir. Aşura günü bax nə etməli. Aşura günü bir diniz kimi müəyyən xuraafatlar sıçrayıb gəlib ə, günümüzə ə, və bunlar da biraz ürək bulandırır. Hardasa dindar olmayan, ə, İmam Hüseyni tanımayan, yəni şəxsiyyətini tanımayan aşuranın mahiyyətini bilməyən insanlarda bir az arsa qıcıq yaradır, bir az eee ola bilər ki, uzanlaşdırsın, daha da dinə qarşı nifrət oyatsın insanlarda. Bax biz, biz nə etməliyik, nə qədər diqqətli olmalıyıq bu məsələlərdə ki, eee biz Yəni onlara qarşı, dinə qarşı kimisə qıcıqlandırmımaq, onları uzaqlaşdırmımaq, ikrah hissoy etməmək. Və bu, bu önəmli bir məsələdir. Bunu qeyd etdim ki, Kərbəlada tərənnüm edilən dəyərlər əvvəla bu, deməli ki, universal və ümumbəşərdir. Kərbəllad sözü heç bir qəvmdən məsəbət qrupa aid deyil. Kərbəllanın mesajları ümum-bəşäridir, bütün bəşəriyyət üçündür. Bu gün də aktuallığını itirmir. Bu gün daha çox insan Avropada da mən görmüşəm ziyarətlərdə. İnsanlar İmam Hüseynə böyük bir ciddi maraqla yanaşır. Çünki bu fövqəladə bir hadisədir. Yəni bilirsiniz, bir var ki, hansısa bir elmi tədbir keçirilsin. Bir də var insanlar qəlbən, könüllərində bunu yaşatsınlar. Bu doğrudan da bir fenomenal bir hadisədir və bütün dünyanın da diqqətini artıq cəlb etməkdədir. Bütün dünyada Kərbəla addısı ilə artıq tanışlıq başlanıb və insanlar bunu öyrənməyə can atır. Və Kərbəlanın mesajlarını insanlara çatdırmaq lazımdır. Nə baş verib, nə üçün bu mübarizə həyata keçirilib. Və burada bunu da qeyd etmək istəyirəm ki, Kərbəla ümum bəşəri olmaqla yanaşı, həm də bizim xalqımızın bir milli kimliyinin tərkib hissəsinə çevrilib bir milli adətimizə də çevrilib. Düzdür, Kərbəllə hadisəsini qeyd etmək bir sırf adət-ənənə kimi deyil, amma bizim mədəniyyətimizə də sirayət edir. Bizim mətbəximizə, ədəbiyatımıza, bizim klassiklərimizin hər biri Kərbəllə mövzusuna müraciət edib qəsidələr, şeirlər yazıblar və Azərbaycan xalqının milli kimliyinin tərkib hissəsidir və Azərbaycanda həmişə ənənəvi təziəyə mərasimləri qeyd olunub, keçirilib və ə, bəzi hallarda bu gün buna hansısa bir ifrat elementlər də qatılır və bu hadisənin gözdən düşməsinə gətirib çıxarır. Məsələn, insanların baş yarmaşı, qan çıxarması, bu kimi ə, ifrat əməllərə əl atması qətiyyən yol verilməzdir bu hadisənin mahiyyətinə kölgə salmaqdır. Siz fikir verisinizsə, bəzən Kərbəla haqqında axtarış verəndə internetdə bu kimi qana boyanmış Də insanların şəkilləri. şəkilləri çıxır. Bunu sanki kimsə məqsədlə şəkildə e, Kərbəla hadisəsini bu rəngdə təqdim etmək üçün məqsədlə şəkildə bu şəkilləri tirajlayır, belə təqdim edir. Ona görə İmam Hüseyni sevmək iddiasında olan insanlar ayıq sayıq olmalydılar. Əvvəla bu tam rasionall ağla söykənən bir e, hərəkətdir. Bu buna yanaşmada da biz ağla əsaslanmalıyıq, təhlil etməliyik. Din xadimləri insanlara bu hadisənin mahiyyətini izah etməlidilər. Eyni zamanda bu hadisənin emosional qatı da var. Məsələn, indi bax burada qəsidələr oxundu. Bunun bir sirri var ki, həm sözlərin ağla təsir etməsi, həm ruha sirayət etməsi üçündür bu. Və İmam Hüseynin qəmi e, mərhəmət hissləri aşılayır. İmam Hüseynin qəmi zövq yaşadır insana. Bu acı bir qəm deyil, insanı dərdə salan bir qəm deyil. Bu qəminin içində bir niqbinlik var, pozitivlik var, həmin o dəyərləri yaşatmaq sevgisi var. Ee, bizim 44 günlük müharibəmizdə şəhidlik məktəbövəsini bariz şəkildə özünü göstərdi və neçə illərdir e, İmam Həsən haqqında danışılanların da gənclərimizin vətənpərvərlik işlərinin formalaşmasında rolu çox oldu. Bu müharibədə də bu göründü. Əlbəttə şəhidlərimiz inancından aslı olmayaraq bizim üçün dəyərlidir. Şəhidləri qruplara bölmək tamamilə yanlışdır. Amma xalqın ümumiyyətlə ki artıq belədir düşüncəsində xalqın e, yaddaşında Kərbəla hadisəsini ə, özünə ciddi yer tapıb və ə, müharibədə də ə, biz həm dini həm milli dəyərlərimizə də bağlılığımızı nümayiş etdirdi. Bizim savaşımız dini savaş değildi. Çünki ə, düşmənlər bunu xristian-musliman davası kimi təqdim etmək istirdi. Biz ə, heç bir dinə qarşı heç vaxt özümçülük eləməmişik və bu müharibə bizim üçün ə, torpaqlarımızın azadlığı uğrunda aparılan savaş idi. Amma müasir silahlarla, texnika ilə yanaşı döyüş ruhiyyəsi önəmlidir və döyüş ruhiyyətinin formalaşmasında da inancımızın rolu danılmazdır. E, və bu şəhidlik anlayışı ümumiyyətlə e, dindən gəlir. Ona görə də çalışmalıyıq ki, biz e, bu mərasimlər indi əlbəttə ki, geniş şəkildə qeyd olunmur pandemiyə səbəbindən e, məhdud sayda insanlar evet. iştirak edə bilir. Evlərdə daha çox canlı yayımlara qoşulur insanlar, evlərdən bu mərasimləri izləyir. Amma Hər bir halda məhdud saydada olsa insanlar çalışmalıdır ki, e, hadisənin mahiyyətinə uyğun şəkildə bu hadisəni qeyd etsinlər və yaxud da qan vermə aksiyaları təşkil olunur. E, Qafqaz müsəlmanlar idarəsi ünvanlar da göstərib, e, bu günlərdə də təqdim olunur. Həmin ünvanlara gedib insanlar qan vermələri də çox böyük bəyənilən bir əməldir. Bu Azərbaycanın təcrübəsidir və digər müsəlman ölkələrində də geniş yayılmaqdadır. Yəni bu özü də e, həmin gün görüləcək müsbət dəyərlənməllərdən biridir. Sözün qısası biz Kərbəla hadisəsini gözdən salmamaq üçün ilk növbədə o dəyərləri tanımalıyıq. Bu dəyərlər nədən ibarətdir? Bu dəyərlər mənəvi prinsiplərə bağlılıq, qırmızı xətləri keçməmək ee insanlara qarşı mərhəmsiz təsəvvür edin e, düşmən qoşunu gəlir Kərbəlayə İmam səni mühasirəyə alır 1000 nəfərlik ilk ilk ee Kərbəlada ilk qarşılaşma belə olur. Kiçik bir dəstəni İmam sənin dəstəsini 1000 nəfərlik Hürrün başçılıq etdiyi qoşun qarşılayır və mühasirəyə alır və onlar düşmən qoşunları idi. Təzə yetişiblər, gəlib çatdılar Kərbəlayə və susuzluqdan yanırlar və İmam Hüseyn əleyhissəlam ətrafındakılara deyir ki, tez su verin onlara. Və tarixdə qeyd olunur ki, bir nəfər Yezid qoşunundan bir şəxs susuzluqdan yanırdı və su içmək istirdi. İmam Hüseyn öz Ə, su, su qabını ona verir, deyir su iç. O həyazandan içə bilmir, su dağılır. İmam Hüseyn götürür öz əlinə, saxlayır, deyir yavaş, aramaram, -aram, rahat iç sudan. Mm -hmm. Yəni tarixdə öz qatilininə su verən bəlkə yeganə şəxsiyyətdir və e, bu dəyərləri biz təbliğ etməliyik. Bunlar əfsanə deyil. Bəzi xalqlarda belə qəhrəmanlar yoxdur, onlar onu uydurmağa məcbur olurlar. Mm -hmm. Ki çünki bu nümunələr lazımdır insanlara. Amma bu bizimdir. İmam Hüseyn Ərəbə məxsus deyil. Bilirsiniz, e, bəzi şəxsiyyətlər var ki, onun şəxsiyyəti mətləb bir millətə lə məhdudlaşmır. Biz İmam Şeyxə özgələşdirməməlik bu bizim özümüzündür və əksinə özümüzün olduğunu e, böyük bir sərmayədir. Biz ondan istifadə etmək əvəzinə ona bağlanmaq əvəzinə bir qrup əlbəttə insanlar anlamadan bunu iki ərəbin davası kimi tə, təqdim edir. İmam Şeyxinin şüarlarına baxın. Ərəblə bağlı heç bir şüar yoxdur. İmam Hüseyn milli dava aparmırdı. Ümumbəşəri bir savaş idi. İlk döyüşü biz başlamayacağıq deyə deyir. Heç bir döyüşün mərhələsində heç bir qırmızı xətti keçmir. Bütün mənəvi prinsiplərə bağlı olur. Düşmən hər bir vasitəyə əl atıramı İmam Hüseyn qırmızı xətlərə riayət edir. Mənəvi prinsipləri pozmur və böyük bir fədakarlıq nümunəsi təqdim edir. Doğrudan da səhabələrin fədakarlığı. İmam Hüseyn əleyhissəlam onlara getmək izni verdiyi halda onlar hamı sağlamağa başlayır və İmaməsəndən qalmaq üçün iltimas edirlər, yalvarırlar. Bu tarixdə ilk yeganə döyüşdü ki, sərkərdə öz tərəfdarlarına gedin deyir. Həmişə gəlin deyirlər, amma İmam Hüseyn azadlıq verir. Bu insan azadlığının ən bariz nümunəsidir. Yəni heç bir zor məcburiyyət olmadan tam ixtiyar onlara verilir və İmam deyir ki, mən sizdən razıyam. Beyətimi üzərinizdən götürürəm. Yəni hətta cənnət cəhənnəm mövzusundandır, üstün bir mövzudur. Yəni qiyamətdə siz qınanmayacaqsınız, çünki mən sizə icazə verdim. Yenə də onu tərk etmirlər və İmam Hüseyn sahabelərə bunu dedikdən sonra hamısı vəfandır, sir və qalmaq icazəsi aldıqdan sonra İmam sahabelərə deyir ki, qadınlarınızı aparın, aparın və Həbib ibn Məzahir və yaxud Əli ibn Məzahir tarixdə belə qeyd olunur. Gəlir çadırlara xanımına deyir ki, dur yığış bizsən səni aparıram, mən Əsəd qəbiləsinə təhvil verim. Bu sabah ölüm dirim savaşıdır. O deyir ki, and olsun Allah ki insafsızlıq edirsən. Sən istəsən peyğəmbər yanında qiamət gününü zağ olasan, mən Həzrət Fatimənin yanında xəzalətli olum. Sən İmam səni tərk etmirsən, mən Həzrət Zeynəbəni tərk edim. Və bu sözləri deyir və ə, İmam həmin o səhabə qayıdır İmamın yanına. İmamdir xanımlara dedinizmi ki, getsinlər. Dir dedim. Dir nə dedilər? Dir ki, bu sözləri dedi mənə. Dir orada İmam gözündən yaş gəlir və dua edir. Dir Allah onlara xeyirli mükafat versin. Həqiqətən də doğuran da fədakarlıq səhnələridir. Yaxud da e, Müslim ibn Övsəcə can verir səhabələrdən biri. Həbib ibn Məzahir yaşlı bir kişidə onun başının üzərində dayanıb dost olublar bütün ömürləri boyu və ə, həmin anda Müslimə Həbib deyir ki, son vəsiyyətini mənə elə. Mən də şahid olacam, amma bəlkə də bir ürəyində sözün qalıb. Dizləyici hissəsində İmam Hüseynə işarə eləyir, deyir ki, o həzrəti, o sərvrəni qorumağı sənə vəsiyyət edirəm. Mənim başqa heç bir vəsiyyətim yoxdur. Nə qədər canında can varsa, ona bir şey olsa sənin cavabın olmayacaq. Fikir verin, hamısı bir məşruqun ətrafında pərvanə kimi dolanırlar və bunu da deyim, sözümü çox uzatmayım. Bilirsiniz, Bu təkçi savaş deyil. İmam Hüseyn çadır şəhərciyi timsalında bəşəriyyətə bir yaşanma modeli təqdim edir. Bu bir dava deyil. Bu iki dəyərin təqdim olunmasıdır. İmam Hüseyn övlüyə mərkəzli, Allahın vəlisinin mərkəzdə qərar tutduğu bir həyat tərzi təqdim edir. Bütün insanları birləşdirən bir eşqdir, fədakarlıqdır və onlar bir eşqin ətrafında birləşibdirlər. Onlar sayıları az olsa da 30 minlik qoşunu bədənli lərziyə gətirirlər və mənəvi baxımdan o qoşunu Et, məğlub etməyi bazarırlar. Doğrudan da bax bu böyük bir məktəbdir. Bundan dərs almaq əvəzinə bəzi insanlar görsün onu gözdən salan hansı əməllər edir. Ona görə də diqqətli olmalıyıq. Həm çıxışlarda, həm oxunan qəsidələrdə bu hadisənin həqiqətləri insanlara çatdırılsın. Gözəl, çox, çox gözəl. Mən Hacı Ələtindən xahiş edərdim, yenə söz sizindir. Sizlə davam edək. Buyurun. Cibrilə Əmin canlı oçun kâr ve belayan gördü <laughs> yıkılıbdan yaralı kanlı minaya şahparlarını Rəhəmləmin açdı havaya saldı yaralı peykərin üstünə sayan qan eladlam cəzlərin aşdı dedi kimsen Erz eyledi kurbanın oğlum Nöker emmem Dünyadan Dünyadan Hüseynim ne gəmlər yemişem Kahvarada bir iyil sana lay lay demişem mi? <laughs> Emreyledi de çayak şahber ve kenara Eylül yaralı aşıge meşuk nezara Sen durma aşık aşıge meşuk arasında. Aşık odi ki delene, kan yarasında Aşık odi eşkide merdane de yansın Aşık odi baş dene yağı yaralansın Bir sinede dört bin yara elgane boyansın <laughs> Ya Hüseyin Yok yok dedi su İstemürem ger ola der ya Ben şu Sine yıkıldım bu minayen tek şahber Salmanım üstümə sāya. Cəblə in fikr elə mə bilşən xüsidi qana boyanıb din. Sayamda mənim Ərşə Xudan dan dalanım indi. Bəh-bəh nə gözəlsən svurur oqlar havandan. Hiç neğme-i davud olabilmez bu sadada Bir zerreziyet elenir yaralısın Heç bilmirəm Harda qalıb Nazlı səkinəm Yok yok yedi su istemerem Ger ola derya Bir şey üstü mümkün değil ama ayan edim, ayan edim. Arz eyledi, əl sinədə durdu. Ah, əz Ay Hüseyn aşiqnəri, azizimiz şahın hacı oxtay. Ay ağ, əl sinədə durdu. Ay Hüseyn aşiqicər. Ağanə buyurdu. Başpar salanım gözləri qanı ilə doluydu. Ey çaş dedi Mən can veren de, Ay rügan yabalam oleydi Mən can veren Ay ya, ya, rügan yabalam oleydi Assalamu alaikum Ya Aba Abdullah Hüseyin Təşəkkür edirəm Hacı, Allah əcirlərsin, mükafatınızı versin. Hacı sizə də təşəkkür edirəm. Sağ olasınız. Təşəkkür edirəm. Dəyərli izləyicilər, yayınlarımız yenə də davam edəcək. Biz indi isə sizdən ayrılırıq. İmam Hüseynə (ə.s.)-də salamın bir daha duamız bu olsun. Bu dünyada Allah ziyarətini, axirətdə şəfaətini bizə nəsib eləsin. Hər adiniz sağlamlıqla qalın. Salamat olun.